Bismillah. 20 fevraldan dünya əbədi dəyişəcək. 6000 ildir bu baş vermirdi. Dolça dövrü başlayır. Bu mövzu astrologiyada çox danışılır, amma gəlin həm mistik, həm də real tərəfi ilə baxaq. Dolça dövrü nədir? Astrologiyada dolça dövrü Aquarius Age yer kürəsinin uzunmüddətli kosmik dövrlərdən biri sayılır. Bu dövrün əsas mövzuları kollektiv şuurun oyanması, texnologiyanın sıçrayışı, azadlıq və bərabərlik ideyaları, köhnə sistemlərin dağılması, yeni düşüncə tərzi. Astrologlar deyir ki, insanlar balıq dövründən çıxıb tədricən dolça enerjisinə keçir. 20 fevralda əbədilik dəyişiklik baş verəcəkmi? Qısa cavab, birdən-birə yox. Dolça dövrünə keçid bir günün işi deyil. Bu proses 100 illərlə davam edən yavaş transformasiya kimi qəbul olunur. 6000 ildə bir baş verən konkret astronomik hadisə 20 fevrala aid deyil. Astrologiyada bəzi tarixlər simvolik olaraq vurğulansa da, elm baxımından yer üzündə həmin gün xüsusi kosmik switch baş vermir. Amma niyə indi bu qədər danışılır? Çünki son illərdə həqiqətən də dolça mövzuları güclənib. Süni intellektin partlayışı, kriptovalyutalar, köhnə siyasi sistemlərdə sarsıntılar, insanların azadlıq istəklərinin artması, bunlar astrologiyada dolça enerjisinin oyanması kimi yozulur.